Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev. Mərasim Azərbaycanın dövlət himninin səsləndirilməsi ilə başlandı. Tədbirdə çıxış edən Prezident İlham Əliyev Respublika günü münasibətilə xalqı təbrik etdi və ilk dəfə müsəlman aləmində demokratik respublikanın yaranmasını tarixi hadisə kimi səciyyələndirdi. Xalq Cumhuriyyətinin yaradıcılarından əziz xatirəsinin xalqın qəlbimdə daim yaşayacağını bildirdi. Dövlət başçısı Cumhuriyyətin cəmi 2 il ərzində dövlət quruculuğu sahəsində gördüyü işlərdən danışdı. Dövlət quruculuğu prosesi başlamışdır, demokratik institutlar təsis edilmişdir. Siyasi islahatlar aparılmağa başlamışdır. Bizim dövlət atributlarımız qəbul edilmişdir. Dövlət himnimiz, milli bayrağımız təsdiq edilmişdir. Qadınlara səs vermə hüququ verilmişdir. Onu da qeyd etməliyim ki, bəzi Avropa ölkələrindən daha əvvəl Azərbaycan Xalq Cumhuriyyəti bunu etdi. Bir sözlə, Azərbaycan Xalq Cumhuriyyətinin fəaliyyəti çox müsbət idi, uğurlu idi. Baxmayaraq ki, çox ağır geosiyasi şəraitdə bunu Xalq Cumhuriyyəti edirdi. Prezident İlham Əliyev Xalq Cumhuriyyətinin süqutundan sonra Azərbaycanın Sovetlər Birliyi tərkibində keçdiyi mürəkkəb yola nəzər saldı. Həmin illərdə elm və təhsil sahəsində, neft sənayesində müəyyən irəliləyişlər olsa da, 70-ci illərə də Azərbaycanın Sovetlər Birliyi Respublikaları arasında sonuncu yerlərdən birini tutduğunu deyən dövlət başçısı, ümumili lider Heydər Əliyev birinci dəfə Respublikaya rəhbəriyə gəldikdən sonra həyatın bütün sahələrində baş vermiş köklü dəyişikliklərdən danışdı. İkinci dəfə müstəqilliyə qovuşduqdan sonra ölkəmizdə baş verən hadisələrin xaos, anarxiya, vətəndaş müharibəsi və torpaqlarımızın bir hissəsinin Ermənistan tərəfindən işğalının müstəqilliyimizə ciddi təhlükə törətdiyini bildirən Prezident İlham Əliyev yalnız xalqın tələbi ilə Ulundər hakimiyyətə gəldikdən sonra ölkənin qarşılaşdığı bu ciddi problemlərin aradan qaldırılması üçün görülən tədbirlərdən danışdı. Dövlət başçısı məhz həmin dövrdə möhkəm əsaslar və milli maraqlar üzərində təməli qoyulan dövlətimizin bugün düşünülmüş siyasət və xalqın iradəsi sayəsində inkişaf etdiyini və möhkəmləndiyini, beynəlxalq aləmdə nüfuzunun getdikcə artdığını vurğuladı. Azərbaycanın siyasi, enerji və nəqliyyat təşəbbüslərini regional əməkdaşlığı genişləndirməyə şərait yaradan əsas amillər kimi dəyərləndirdi. Qarşıda duran məsələlərə toxunan Prezident İlham Əliyev bundan sonra da sabitliyin qorunması, demokratik əsaslar üzərində hüquqi dövlət quruculuğunun davam etdirilməsi, cəmiyyəti narahat edən məsələlərin həlli üçün güclü ictimai nəzarətin yaradılması istiqamətində görüləcək işlərdən danışdı. Xarici siyasətdə düşünülmüş addımların ölkənin imicini artırdığını vurğulayan dövlət başçısı bu sahədə yeganə problemin Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin olduğunu söylədi və münaqişənin Azərbaycanın ərazi bütövlüyü əsasında həlli üçün kifayət qədər hüquqi baz olduğunu əsaslandırdı. Birinci, Dağlı Qarabağ əzəli tarixi Azərbaycan torpağıdır və biz son illər ərzində apardığımız siyasət nəticəsində hesab edirəm ki, erməni lobbisinin çirkin səylərinə baxmayaraq sübut edə bilmişik ki, bu əzəli Azərbaycan torpağıdır. İkinci, Dağlı Qarabağ bütün beynəlxalq birlik tərəfindən Azərbaycanın ayrılmaz hissəsi kimi tanınır və biz BMT-yə üzv olduqda Dağlı Qarabağda Azərbaycanın tərkib hissəsi kimi, Azərbaycanın bir parçası kimi qəbul edildi bütün dünya tərəfindən. Siyasi müstəvidə, əlbəttə ki, bugün Azərbaycanın siyasi çəkisi Ermənistan çəkisi ilə müqayisə edilməz dərəcədədir. Dördüncü amil, iqtisadi faktor. Burada da Azərbaycan iqtisadiyyatı Ermənistan iqtisadiyyatından ən azı 10 dəfə böyükdür və güclüdür. Və əlbəttə ki, Ermənistan-Azərbaycan Dağlı Qarabağ münaqişəsinin həlli üçün BMT Təhlükəsizlik Şurasının 4 qətnaməsi var. Heç bir postsovet məkanında buna oxşar
münaqişə ilə bağlı BMT Təhlükəsizlik Şurası qətnamə qəbul etməyib. Ancaq bu məsələ ilə bağlı və orada da açıq aydın göstərilir ki, erməni silahlı qüvvələri qeyd şərtsiz işğal edilmiş torpaqlardan çıxmalıdır. Nə qədər Ermənistan çalışsa bunu təhrif etsin, mümkün deyil. Çünki bu yazılıb və dərc edilib. Dövlət başçısı bir daha bəyan etdi ki, bu münaqişə yalnız Azərbaycanın ərazi bütövlüyü çərçivəsində həll olunacaq və Dağlıq Qarabağa heç vaxt müstəqillik verilməyəcək. Prezident İlham Əliyev qeyd etdi ki, xalqla iqtidarın birliyi sayəsində Azərbaycanın dövlət müstəqilliyinin əbədiliyi bundan sonra da etibarlı şəkildə təmin olunacaq. Sonra bədii proqram nümayiş etdirildi.